İraq ordusuna məxsus hərbi təyyarə İraqın paytaxtı Bağdadda beynəlxalq hava limanının yaxınlığında hərc şabiyə məxsus iki avtomobilə avia zərbələr endirib. ABŞ Müdafiə Nazirliyinin yaydığı məlumata görə, hava limanına endirilən raket zərbələri nəticəsində İran İnqilab Keşikçiləri Korpusunun Qüdüs Qüvvələri üzrə komandanı General Qasım Süleymani də dünyasını dəyişib. Hadisə ilə bağlı Ümid Partiyasının başqan müavini Rüfət Muradlı Kanal 13-ün suallarını cavablandırıb. O qeyd edib ki, Qasım Süleymanının Türk olması ilə bağlı gəzən şayiələr tamamilə yalandır. Yanvarın 3-ünə keçən gecə Bağdad hava limanının yaxınlığında Amerikanın AGM-114 raketləri tərəfindən İranın Qüds qüvvələrinin, Niroya Qüds deyirlər ona, komandanı general leytenant Qasım Süleymaninin və onunla bərabər 7 digər hərbçinin öldürülməsi dünyanın gündəmini haqlı olaraq bu günlər zəbt etməkdədir. Niyə məhz bu olay bu qədər rezonansa səbəb oldu? Bax, bu suala cavab vermək gerçəkdən hər kəsin öhdəsinə düşən, xüsusilə bu məsələ ilə maraqlanan hər kəsin boynunun borcudur bu məsələyə cavab versin. Öncə, Qasım Süleymaninin şəxsiyyətini araşdırmaq maraqlı olardı. Qasım Süleymani kimdir? Kirmanda analı olub. Aşağı-yuxarı medialarda onun Azərbaycan türkü və ya türk olması ilə bağlı şayələr də gəzdi. Əsla nə türklüklə, nə Azərbaycanla aşağı-yuxarı əlaqəsi yoxdur. O, 1957-ci ildə Kirman yaxınlığında bir qəsəbədə dünyaya gəlib və 1979-cu ildən etibarən indiki İslam İnqilabının rəhbəri Əli Xameneyinin ən yaxın adamlarından birinə çevrilib və artıq 20 ildən çoxdur ki, məhz bu vəzifədə Niroya Qüdsün rəhbəri kimi İstər İran daxilində, istərsə də yaxın şərqdə, orta şərqdə müxtəlif şiə qruplaşmalarına rəhbərlik edib. Hətta bəzən İranın orta doğudakı, orta şərqdəki xarici işlər naziri kimi də onu qeyd edirlər, yəni qeyri-rəsmi olaraq. Yəni, əslində onun bu fəaliyyəti bəzən İran hakimiyyətinin daxilində də müəyyən narazılıqlara səbəb olub. Məsələn, Bəşər Əsədin İrana gələrkən, ölkənin xarici işlər naziri Cavad Zərifdən xəbərsiz ölkəyə gəlməsi Cavad Zərifin də narazılığına səbəb olmuşdu. Bunu da unutmamışıq. Amma söhbət bundan gedir ki, niyə məhz Qasım Süleymaninin öldürülməsi bundan əvvəl müxtəlif ranglarda orada hərbi təhlükəsizlik rəsmiləri öldürülüb. Məhz Qasım Süleymaninin öldürülməsi ilə bağlı təkcə İranda deyil, təkcə İraqda deyil, hətta öz ölkəmiz Azərbaycanda da bu qədər rezonanslara səbəb oldu. Bax, buna cavab tapmağa çalışaq. Qasım Süleymani istər Hizbullah, istər Həmas, istər Yəmən Husiləri, istər İraqdakı qruplaşmalar, istər Suriyadakı qruplaşmalara kifayət qədər, yəni onların fəaliyyətini koordinasiya eləyən və əslində rəhbərliyi eləyən bir şəxsdir. Və onun öldürülməsindən sonra həmin ölkələrdəki bu öldürülmə faktına qarşı müəyyən etirazlarla bərabər eyni zamanda Azərbaycandakı reaksiyalarda göstərdi ki, onun fəaliyyət dairəsinə hətta Azərbaycan da daxil imiş və Azərbaycanda da kifayət qədər Qasım Süleymani sevdalılarının ortalığa çıxması göstərdi ki, Qasım Süleymaninin fəaliyyət dairəsindən Azərbaycan da nəsibini alıb. Şəxsən mən Qasım Süleymani və onun kimilərinin o şəkildə öldürülməsinin tərəfdarı deyiləm. Baxmayaraq ki, terrorun da tərəfdarı deyiləm. Terrorun hər bir formada, istər Asalı olsun, istər PKK olsun, istərsə bu və ya digər formada olsun, Əl-Qaida olsun, fərq etməz. Amma mən hər bir insanın etdiyi əməllərə görə, xüsusilə terrorçunun Ədalət Məhkəməsi qarşısında cavabdeh olmasının tərəfdarıyam. Artıq bununla bağlı danışmaq gecdir. Artıq Qasım Süleymani özü də vaxtilə yaratdığı terror ocaqlarının, necə deyərlər, kütləvi insanların ölümünə səbəb olmaqla bərabər, özü də həmin o şəkildə dünyadan köçdü, öldürüldü. Amma mənim üçün ən çox narahat edən fakt, bir daha təkrar edirəm, Azərbaycanda bu məsələyə reaksiyalardır. Təbii ki, Qasım Süleymaninin öldürülməsi Orta Şərqdə hərbi militarist fəaliyyətləri daha da artıracaq və İraq parlamentinin bununla bağlı, yəni Qasım Süleymanın öldürülməsindən sonra Amerikan qüvvələrinin oradan çıxarılması ilə bağlı verdiyi qərarı məncə, belə deyək, məntiqlə qarşılamaq lazımdır. Çünki həm İran, həm də Amerika üçün İraq artıq plaçlarma çevrilib. Bütün hərbi əməliyyatları məhz İraqda keçirmək həm İranın özünün məqsədidir, həm də Amerika üçün də bu maraqlıdır. Ona görə İraq parlamenti buna məcburdur.
Prosesi şərh edən Rüfət Muradlı daha sonra qeyd edib ki, neftin qiymətinin qalxması da qaçılmazdır və neft ölkələri bu prosesdən qazançlı çıxacaqlar. Digər tərəfdən neftin qiymətinin qalxması məntəqədə qaçılmazdır. Bununla bağlı neft ölkələri qazançlı çıxacaqlar bu prosesdən. Digər tərəfdən Trump özü bu məsələ ilə, bəziləri Trump'ın bununla bağlı seçilmə şansının azaldığını deyirlər. Mən əksinə düşünürəm. Trump onsuz da Amerikada son illərdə ən şanssız namizədlərdən, yəni prezidentliyə namizədlərdən biri kimi, yəni adətən Amerikada əksər prezidentlər 2 dönəm seçilirlər. Artıq Trump'ın 2-ci dəfə seçilməsi üçün şanslarının azaldığı bir dönəmdə bu radikal addımı, bu cəsarətli addımı atmaqla özünə yeni bir imic formalaşdıra bilər. Mən də düşünürəm ki, bu təkcə Trump'ın ağlının məhsulu deyil, Amerikanın dərin dövlətinin, yəni Amerika dövlətinin əsas sahiblərinin Trump'a verdiyi resepti, onun əsasında hərəkət elədi. Və mən düşünürəm ki, İranla bağlı olan senarinin davamını bundan sonra gözləməliyik. Ya bu proseslər İraqda davam eləyə bilər, Amerika israrla İraqda öz hərbi qüvvələrini saxlaya bilər. Nəzərə alsaq ki, Amerika səfirliyini oradan çıxarıb, səfirliyini boşaldıb əslində və elə Qasım Süleymanının vurulmasının əsas səbəblərindən biri də Amerika səfirliyinə qarşı bir həftə öncə düzənlənən saldırı idi. Yəni, Amerika səfirliyindən hücumun müqabilində Amerikada həm İrana, həm də o səfirliyidə iştirak eləyənlərə belə bir güc göstərdi. Yəni ki, Amerikanın dövlət maraqlarına, Amerikanın bayrağına, Amerikanın dövlətinin ərazisinə, səfirliyin timsalında müdaxilə edənlərin, belə deyək, sonucunu qoydu ortalığa. Bu da bir mesaj idi təbii ki. Bir daha qayıtmaq istəyirəm söhbətimin əvvəlinə. Ki mənim üçün ən önəmlisi Azərbaycandakı bu Qasım Süleymani sevdasından doğan təhlükəsizlik sorunlarıdır. Yəqin ki, bununla bağlı Azərbaycan hakimiyyəti əsaslı düşünməlidir. Azərbaycanda vaxtilə qəhrəman hərbçilərimizi, komandanlarımızın hər birinə bir yarlıq vurmaqla, onları vətən xaininə çevirməklə artıq insanlarda müzəffər qəhrəman obrazı aradan getdi. Bu da bəzilərində Qasım Süleymanın sevgisi onun dini inancından doğa bilər. Bəzilərində Qasım Süleymanın vaxtilə IŞİD-ə qarşı etdiyi mübarizədən doğa bilər. Bəzilərində isə tanımadan yalnız və yalnız Qasım Süleymani müzəffər komandandı, qorxmaz komandandı. Bununla bağlı Azərbaycanda çox ciddi təbliğatlar gedib. Burada yenə də təkrar edirəm, elə güc qüvvələrinin Azərbaycandakı rıçaqlarını da istisna etmirəm. Amma bunun müqabilində Azərbaycan nə etməlidir? Bunun müqabilində biz dövlət olaraq nə etməliyik? Məncə, bugün Azərbaycan dövləti bunun üzərində çalışmalıdır. İnformasiya siyasətimizin əsası millətin öz dövlətini, öz vətənini sevməsinin üzərində fokuslaşmalıdır. Bu hadisə Azərbaycan hökumətinə bir mesajdır və bundan sonra hökumət vətəndaşlarına qarşı daha səmimi olmalıdır. Nəinki hər hansı bir hakimiyyəti, hər hansı bir partiyanı. Bax, Azərbaycan hakimiyyəti bunun üzərində düşünməlidir. Mən elə gəlir ki, Qasım Süleymani faktoru da bir daha mövcud Azərbaycan hakimiyyətinə bu mesajı verdi ki, millətinə qarşı daha səmimi olmalısan, millətinə qarşı daha başqa ölkələrin demək, xəfiyyə imkanlarının qarşısında dayanmaqdan ötürü millətə söykənməlisən və millətə doğruları, gerçəkləri olduğu kimi göstərməlisən, yoxsa siyasi maraqlar naminə hərbi komandanlarımızın hərəsinə bir yarlıq yapışdırıb, hərəsinə bir vətən xaini deməli, damğasını vurub millətimizi belə müzəffər komandan imicindən boş buraxmalı deyildir. Məncə Qasım Süleymani faktorunun son illərdə Azərbaycan cəmiyyətinə verdiyi mesaj da məhz bundan ibarət oldu.